gəlmirsə biz də gedək torpağa gedəlim. 5 aydır pul almırıq. Zamat məktəbə uşaq yollasalar, yəni kredit bank tutsa mənim maşınımı bank aparır. 5 ayda məhkumu vermir. Versin aparmır. Həmin haqsın tələb edir. Əlavə heç bir şey istəmir. 5 aydır ki, Azərbaycan şirkətində işləyirəm. 5 aydır ki, gəlmişəm bizim şirkətin rəhbərindən tutublar. Bəyən adamlardan yeyin əlavə tutublar. İndi gedirik şirkətə, şirkət deyir ki, rəhbərimiz yoxdur, sizə maaş verə bilmirik, qol çəkən adam yoxdur. Bizim də işimizi birbaşa Azəryol Servis maliyyələşdirdi. Azəryol Servisin sərəncamını biz ev işləyirik. İndi gəlmiş Azəryol Servisə, burdan da bizə deyirlər ki, səbr edin, düzələcək, səbr edin. Bizə də ki, hamının kreditdə var, hamının evində ailəsi var, uşağı var. Kreditlər səbr eləmir, uşaq səbr eləmir. Layihələr uyğun olaraq, işlərə uyğun olaraq Azəryol Servis tərəfindən ödənişlər Azəri İnşaat Servisə edilib. Və hər hansı bir problem yoxdur ödəniş edilməməsi ilə bağlı. Yəni, Azəryol Servis belə demək olar ki, öz üzərinə hansı öhdəri düşürsə, onu yerinə yetirib. Sadəcə olaraq, həmin işçilərin, Azəri İnşaat Servisinin işçilərinin maaşlarının verilməməsinin, yəni Azəryol Servis Asistanlar Cəmiyyətinin heç bir aidiyyəti yoxdur. Azəryol Servis tərəfindən ödənişlər olunub. Digər məsələlər isə təbii ki, müvafiq olaraq yerinə araşdırılır. 1100 nəfər adam iyun ayından etibarən maaşları da ala bilmir. Yəni, üzü qışa doğru gedir. Qışa doğru gedəndə də özünüz bilirsiniz ki, qıtlıq yaranır, iş olmur və s. və ilaxır. Bizə bir həlli yolu tapa biləcək bir şəxs lazımdır.